Martın 15-də Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən qarşıdan gələn Novruz bayramı münasibətilə Respublikanın rayonlarında yaşayan 4650 az təminatlı ailə, o cümlədən şəhid və qazi ailələri üçün ərzaqla dolu avtomobil karvanı yola salınıb. Bundan başqa, Naxçıvan Muxtar Respublikasında yaşayan həmin kateqoriyadan olan 1250 ailəyə də bayram sovqatı verilib. Bununla da AİK tərəfindən sovqat göndərilən ailələrin ümumi sayı 36 minə çatıb. AİK-dən başqa sahə həmkarlar ittifakları da bu ərəfədə bütün bölgələr üzrə qeyd etdiyimiz kateqoriyadan olan ailələrə ərzaq yardımları göstərirlər. Məlumat üçün bildirək ki, AİK İcraiyyə Komitəsinin qərarları əsasında 2020-ci ilin aprelində 3900, 2021-ci ilin martında 3900, mayında 4000, 2022-ci ilin martında 4065, noyabrında 4500, dekabrında isə 4500 şəhid ailələr və qazilər eyni zamanda az təminatlı ailələr üçün ərzaq göndərilib. Eləcə də Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasına orada yaşayan həmin kateqoriyadan olan ailələrə sovqat göndərilməsi üçün hər dəfə maliyyə vəsait ayrılıb. Yola salınma mərasimində AİK sədri, Milli Məclisin deputatı Səttar Möhbəliyev jurnalistlərə müsahibə verib. Bilirsiniz ki, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası uzun müddətli belə bir aksiyalarla məşğuldur. Biz çalışırıq ki, bütün bayramlarda az təminatlı ailələr, şəhid ailələrin, qazilərimizin bayramlarını təbrik edək, onları ərzaq məhsulları ilə təmin edək. Mən sizə nəzarət çatdırım ki, bu günə qədər 36950 Azərbaycan ailəsinə yardımlar göstərib, ərzaq yardımları göstərib. Bu gün də 4650 nəfərə Azərbaycanın 76 şəhər və rayonları bu yardımlar gedəcək. Bundan əlavə dünən mən Naxçıvanda iştirak elədim. 1350 ailəyə də orada yardımlar göstərildi. Belə bu ünvanla demək Bakıda və Naxçıvanda 6000-ə yaxın Azərbaycan vətəndaşlarının bayramları təbrik olunub, onlara ərzaq yardımları göstərilibdir. 500 min manatlıq 634 pitovka alınıb, yollaşlar alınıb və biz Əmək Nazirinə verdik ki, şəhid ailələrinə, qazilərimizin sıratını təmin edilmək üçün pulsuz onlara paylansın. Bundan əlavə 1269 yollaş, pitovka biz konfederasiya tərəfindən şəhid ailələrinə, qazilərə paylanılıb və bundan əlavə şəhid ailələrinin özünə məşğulluğun təmin olunmasına bağlı əlavə olaraq 500 min manat Əmək və Sosial Müdafiə Nazirinə vəsait köçülüb, onların alətlərlə təmin olunmasına. Bundan əlavə Naxçıvana 150 min manat vəsait köçülmüşdü. Orada da qazilərin, şəhid ailələrinin özünə məşğulluğun təminatı ilə bağlı biz yardımlar göstərmişdik. Bundan əlavə Kobiya kiçik və orta sahibkarlığa da 150 min vəsait ayırdıq. Onlar da yenə özü məşğulluğu ilə bağlı, demək biz bu dəstəyi göstərdik. Bilirsiniz, biz düşünürük ki, ölkə prezidenti həmişə çağırış eləyib ki, sosial korporativ məsuliyyət olmalıdır. İndi bizim elə bir dövrümüzdür ki, müharibədən anlatıcısıdır. Ali Baş Komandanın rəhbəri altında 44 gün ərzində biz torpaqlarımızı düşməndən azad etdik. Bu torpaqlar uğrunda şəhidlər verdik. Qazilərimiz var, əlillərimiz oldu. Və biz onların diqqətlə qayğısına qalmalıyıq. Ona görə də konfederasiya olaraq biz Yaşat Fonduna milyondan artıq vəsait köçürmüşük. İndi də onlarla memorandum bağlamışıq. Hər kvartal əlavə olaraq biz onlara vəsait ödəyirik ki, bu əlillərimizi onların müalicəsinə, onların müəyyən probleminə, həllinə yardımcı ola bilək. Bundan əlavə özümüzə müraciət edən onların hamısına bir dənə, bir nəfər olsun ki, onun məktubuna ya vaxt onun müraciətinə baxılmamış olsun. İmkanlarımız nə var? Biz səfər verib onlara onların məktublarını, onların yardımları göstərib. Ölkə prezidenti tərəfindən görürsüz ki, azad olduğumuz ərazilərdə çox böyük tikinti quraşdırma işləri aparılır. Aeroportlar tikilir, yollar salınır, kommunikasiya xətləri bərpa olunur, enerji quraşdırılır, yeni su elektrik stansiyaları tikilir və biz də olaraq, həmkarlar təşkil olaraq dövlətin bir ağır yükünə də öz çiynimizi verməliyik. Mən düşünürəm nəinki biz bütün şirkətlər, özəl şirkətlər, aidi vətəndaşlar da imkanın daxilində demək bu Qarabağ Dirçəliş Fonduna vəsait köçürülməlidir. Mən sizin nəzərə çatdırım ki, biz milyonlarla vəsait köçürmüşük və bu davam elətdirilir. Və bütün nə imkanlarımız var, bizim imkanımız olacaqsa Qarabağın iqtisadi rayonunun inkişafı üçün orada tikintilərə dəstək verəcəyik. Və mən düşünürəm ki,
biz çalışmalıyıq ki, tez bir zamanda bizim köçün, məcburi köçün bacı qardaşlarımız öz doğma vətənlərinə, öz doğma yurtlarına qayıtsınlar.